Gelir. Allah belə bir sanki belə deyək məcazi mənada deyək oyun oynayır bizlə. Deyir ona zan say. Sonra axtar məni. Tapdınsa özü düşürsən dalınca. Özü gəlir dalınca. Amma Allahın oynamağı da şərtidir. Görürsən pərdənin yanından keçsən pərdəni tərpədir. Əlamətlər qoyub ki özünü bəyan eləsin. Bəziləri sanki görmür, kesir gedir. Ariflər isə tez tapır. Arifin başqa adamdan fərqi budur. Tez tapan kimi Allah pərdənin arxasından çıxır. Və ondan sonra kef başlayır. Bizim heç birimiz bu haqda düşünmürük.